Lərik rayonunda 1-ci Qarabağ müharibəsi şəhidi Valih İbrahimovun 50 illiyinə xüsusi olunmuş anım tədbiri keçirilib. Qəhrəman şəhidimizin adını daşıyan Lərik şəhər inteqrasiya təlimli internat tipli gimnaziyada baş tutan anım tədbirində məktəbin pedaqoji kollektivi, Lərik rayon icra hakimiyyətinin başçısı Əkbər Abbasov Rayon iqtisayətinin nümayəndələri, şəhidin ailə üzvləri və döyüş yoldaşları iştirak ediblər. Tədbirdə şəhidin həyatı və döyüş yolu haqqında məlumat verilərək bildirilib ki, Valih İbrahimov 1973-cü il oktyobrun 4-də Lerik şəhərində anadan olub. 1991-ci ildə Lerik rayon hərbi komissarlığı tərəfindən həqiqi hərbi xidmətə çağırılaraq Qaraqabğ cəbhəsinə yola salınıb. O bir çox uğurlu döyüş əməliyyatlarında iştirak edərək qəhrəmanlıq göstərib. Qəlbi vətən sevgisi ilə döyünən Valih İbrahimov 1994-cü il yanvarın 10 içində düşmən gülləsindən tuş gələrək qəhrəmancasına şəhid olub. Tədbirdə həmçinin məktəblilərin ifasında şəhidlərin xatirəsinə əsr olunmuş ədəbi-bədii kompozisiya təqdim edilib. Sonda Lənkəran-Astara Regional Təhsil İdarəsinin təşkilatçılığı ilə şəhid Valah İbrahimovun xatirəsinə məktəblilər arasında keçirilən şahmat turnirinin və intellektual yarışın qalibləri mükafatlandırılıb. Əmmin 50 illiyi yubileyi ilə bağlı tədbir çox yüksək səviyyədə keçirildi biz əmimizdən həmişə fəxr edəmişik. Əmimiz bizim qürur mənbəyimizdir. 2020-ci ildə Əmin qanı yerdə qalmadan alındı. Allah bütün şəhidlərimizi rəhmət elərsin.